Təbiət gözəlliklərini seyr etmək, ondan zövq almaq təmənnasızdır. Ancaq bu gözəlliyə toxunmaq insana baha başa gələ bilər. Söhbət əsrarəngiz görünüşü ilə insanları valeh edən təs lalə çiçəyindən gedir. Türkiyənin Van bölgəsində ağlayan gəlin adlandırılan bu bənzərsiz təbiət möcüzəsi dağlarda, dərələrdə, eləcə də qəbristanlıqlarda bitir. Bu gözəlliyi doya-doya seyr edə bilərsiniz. Amma ona toxunub qoparmaq istəsəz, cəzanız ağır olacaq. Bu cəzanın qiymətinə bir maşın almaq olar. Təs laləni qoparan istənilən kəs düz 109.593 lirə, yəni 12.000 manatdan da artıq cərimə ödəməlidir. Bioloji müxtəlifliyi məhv etmə cinayətindən cərimələnmə qorxusuna görə bu güllər toxunulmaz olaraq təbiəti rəngləndirməyə davam edir. Qadağaya görə qoyulan cəzanın məbləği isə Van Təbiəti Qoruma və Milli Park Bölgə Müdürlüyünün sosial media hesablarından edilən açıqlamada qeyd olunub. Düşünürəm ki, bu cür cərimələr daha çox tətbiq edilsə, təbiət daha da gözəlləşər.